Salam, hər vaxtınız xeyir. Yeni TV-nin efirində xoş gördük hər birinizi. Məlum olduğu kimi Pakistan hərbi nümayəndə heyəti Azərbaycanda səfərdədir və martın 3-də dövlət başçısı Pakistan İslam Respublikasının Birləşmiş Qərargah Rəisləri Komitəsinin sədri Nadim Razanı video formatda qəbul elədi və bu görüşdə bir sıra hərbi sahədə əməkdaşlıq məsələlərinə toxunuldu. Eyni zamanda daha sonra Müdafiə Naziri ilə öz həmkarı arasında görüş keçirildi. Bu görüşlərdən çıxan nəticələr bu görüşlərdə müzakirə olunan məsələləri müzakirə edəcəyik. Studiyamızın qonağı hərbi ekspert Ədalət Verdiyevdir. Ədalət müəllim, hər vaxtınız xeyir, xoş gəldiniz. Xoş gördük. Ədalət müəllim, müharibə bitsə də Azərbaycan hərbi sahədə inkişafı yenə də prioritet hesab eləyir və bu baxımdan Pakistan hərbi nümayəndə heyəti ilə Azərbaycan prezidenti arasında keçirilən görüşə diqqət çəkmənizi istəyirəm. Pakistan Azərbaycanın müstəqilliyini tanıyan ilk dövlətlərdən biridir. 92-ci ildə artıq müstəqilliyimizi tanıyan Pakistan 93-cü ildə Bakıda öz səfirliyini açdı. 97-ci ildə isə Azərbaycan buna cavab addım olaraq İslamabadda səfirliyimizin açılmasını belə açılışını keçirdi. Ümumilikdə Pakistan ilə Azərbaycan arasındakı münasibətlər düşünürəm ki, strateji tərəfdaşlığın üzərində duran bir münasibətlərdir. Çünki Pakistan hər bir addımımızda Azərbaycanın yanında duran az saylı ənənəvi tərəfdaşlarımızdan biridir. Məsələn, bu tərəfdaşlığa biz paritet kimi Türkiyənidən sonra ikinci ən böyük tərəfdaşımız biz Pakistanı adlandıra bilərik. Pakistan istənilən platformada, xüsusilə də Qarabağ məsələsində elə bir ciddi və bir mənalı mövqe sərgilədi ki, bunu sözlə ifadə etmək çətindir. Düzdür, əks olaraq Azərbaycan da Kəşmir məsələsində Pakistanı tamamilə dəstəklədi. Amma bizim yeganə nüvvə potensialına malik dövlət kimi Pakistanın bir mənalı olaraq Azərbaycanı dəstəkləməsi Azərbaycanın əlini bu diplomatik sahədə xeyli gücləndirdi. Digər tərəfdən Pakistanla Azərbaycan arasında hərbi, hərbi texniki, iqtisadi, siyasi, diplomatik əlaqələr həm çox şaxəlidir, həm bu bütün istiqamətlər üzrə müsbət artan bir dinamika ortaya qoyur. Ümumilikdə götürdükdə bu Azərbaycanın rəqibi, özünü Azərbaycanın rəqibi hesab edən dövlətlərə də birbaşa bir mesajdır. Yəni, Azərbaycanla rəqabət aparanlar önündə Pakistanı da görür, görməlidir. Bu baxımdan ölkələr arasında münasibətlərin inkişafı fonunda həm də Azərbaycanın əldə etdiyi qələbədən sonra Pakistanın ilk dəfə silahlı qüvvələrin Birləşmiş Komandanlıq rəisinin rəhbərliyi altında geniş miqyaslı nümayəndə heyətinin Bakıya səfəri həm də bu səfərin kifayət qədər müddət təşkil etməsi, bilirsiniz. Martın 6-sına qədər davam edəcək. Bəli, bu belə bir müddətdə olması deməli bir çox həyati vacib məsələlərin, hərbi texniki sahədə əməkdaşlığın fonunda digər sahələrə də diqqət yetiriləcək. Konkret olaraq nələr olacağını təbii ki, açıqlanmaz, deyilməz. Amma biz bilirik ki, indiyə qədər bizim tərəfdaşlığımız mövcud idi və prezidentlə çıxışında bunlardan məmnuniyyət duyduğumuzu və bu əməkdaşlığın daha da inkişaf etdirilməsi, həmçinin digər sahələrdə birgə hərbi təlimlər keçirilməsində əməkdaşlığın mümkünlüyünü və bizim üçün arzu edilən olduğunu bildirdi. Bu nə deməkdir? İndiyə qədər Pakistanla aramızda olan əməkdaşlığa gəldikdə biz məsələn aviasiya vasitələrini Pakistandan artıq almışıq. Super müşraq təyyarələri artıq bir neçə ildir ki Azərbaycan hərbi hava qüvvələrinin pilotlarının hazırlanmasında baza modeli kimi təlim təyyarəsinin baza modeli kimi çox uğurla istifadə olunur və kifayət qədər davamlı və etibarlı bir performans ortaya qoyub. Hələ ki,
Allah'a şükür heç bir qəza, bəla və s. rast gəlinməyib. Bu artıq faktdır. İkincisi, eyni təyyarələri Türkiyədə alır. Üçüncüsü, Türkiyə ilə Pakistan arasında indiyə qədər hərbi sahədə, xüsusilə raket texnologiyaları, uzaq mənzilli silahlar sahəsində bəlli bir əməkdaşlıq mövcud olmasına aid ciddi siqnallar mövcuddur. Detallarını təbii ki, açıqlamırlar, amma bu siqnallar var. Pakistan, Azərbaycan və Türkiyənin birgə iştirak etdiyi təlimlərdə bir çoxunda müşahidəçi qismində iştirak edirdi. Yəni, təlimlər nədir, necədir, mümkün perspektivlər, qatılma, gələcək birgə təlimlərdə iştirak məsələləri müzakirə olunurdu. Mən bunu bir neçə dəfə də öz yazılarımda tez-gec Pakistan üç tərəfli təlimlərin də iştirak edəcək deyə bir yazılarım olmuşdu. Deməli, bu məsələdə artıq öz belə deyək, məntiqi sonluğuna çatıb, burada da iştirak olacaq. Üçüncüsü, Pakistan Qarabağ məsələsində Azərbaycana verdiyi dəstək fonunda, tutaq ki, Qarabağ ərazisində yerləşən hansısa birgə hərbi sənaye obyektinin inşasında iştirak eləyə bilər. Bu çox, belə deyək, simvolik baxımdan, həm hüquqi baxımdan, həm mənəvi baxımdan Pakistanın, Azərbaycanın azad olunan ərazilərində bu təhlükəsizliyin təmin edilməsinə töhfə verən silahın istehsalında iştirak edir. Nə qədər gözəl səslənir, nə qədər də gözəl, belə deyək ki, hisslər yaradır. Üçüncü bir tərəfdən Pakistan bizə, belə deyək, çox yüksək imkanlara malik Chief Thunder təyyarələri var. 4-cü nəslin ən üstün təyyarələridir. Bu təyyarələr Kaşmir istiqamətində Pakistanla olan belə deyək, lokal münaqişədə istifadə olunub və Hindistan qırıcısını çox uğurla məhv edib. Hətta bu bir neçə qırıcı məhv, iki, bir deyil, bir neçə qırıcı məhv deyilsə də görüntülər birinə aid oldu və həmin pilot da Pakistan tərəfinə əsir düşmüşdü. Ümumilikdə götürdükdə Pakistanın istehsal elədiyi bir qırıcının imkanlarına baxın. Hindistan davamlı olaraq Rusiya silahlarından istifadə edir və yaxud da onunla birgə, belə deyək, Rus silahının texnologiyasını da silahla, qırıcıyla bir yerdə alıb Hindistanda istehsal edir. Amma yenə də Pakistan ona qarşı kifayət qədər ciddi müqavimət göstərir. Hətta onun belə deyək, hərbi baxımdan Pakistan Hindistandan çox üstün bir format göstərir. Baxmayaraq ki, əhali sayında və s. müəyyən dəfələrlə fərq var. Digər bir tərəfdən Pakistan, Çin texnologiyası Pakistan üçün bir mənalı olaraq əl çatandır. Pakistan istədiyini Çindən ala bilir, götürə bilir, tətbiq edə bilir və GF də Çinin Pakistana verdiyi bir texnologiyadır. Pakistan ABŞ-la çox ciddi bir əməkdaşlığa malik olub. Əfqanistan məsələsində Bin Ladenin zərərsizləşdirilməsi, buna qədər baş verən o uzun müddətli Əfqan müharibəsində Pakistanla ABŞ-ın belə deyək, hərbi-hərbi texniki sahədə ciddi əməkdaşlıq olub və hərbi müdafiə sənayesinin qurulmasında ABŞ-ın da rolu var. Diqqət edin, nə qədər çox şaxəli bir əməkdaşlıq, üstəgəl ortada bir növə silahı potensialı var və belə bir ölkədə 92-ci ildən bugünə qədər Azərbaycan ilə belə deyək, sarsılmaz qardaşlıq və ənənəvi dostluq, birlik şəraitində fəaliyyətini davam etdirir. Belə bir tərəfdaşımızın olmağından biz də məmnunuz. Prezidentimizin dediyi kimi, Pakistanla əməkdaşlıqdan biz yalnız məmnuniyyət hissi duyuruq. Ədalət müəllim, dövlət başçısı qeyd elədi ki, hərbi sahədə əməkdaşlığın çox geniş potensialı var və biz, siz də bunu qeyd elədiniz ki, Azərbaycan Pakistanla müəyyən hərbi avadanlıqlar alıb və bu proses davamlı olaraq həyata keçirilir. Dövlət başçısının diqqət çəkdiyi bir məqam hərbi təlimlərlə bağlı oldu. Sizcə bu hərbi təlimlər Azərbaycana nə verəcək bundan sonra? Azərbaycan hərbi sənayesinə, ordunun belə deyə, daha da inkişafına nə verəcək, nəyi dəyişəcək? Bilirsinizmi, hərbi təlimlər, məsələn, biz daha çox Türkiyə ilə birgə təlimlərə, Gürcüstan da var idi, bəzən
15 dövlətin qatıldığı təlimləri də gedirdi. Amma Türkiyə ilə Pakistanın yeri burada tamam ayrıdır. Nədən? Çünki müasir bu onların ordusu həm say baxımından, həm imkan baxımından, həm potensial baxımından, həm müasir sistemlər baxımından daha güclüdür. Azərbaycan bilirsinizmi, inkişaf üçün özünlə zəif olanı öyrədə bilirsən. Amma öyrənməkdən ötürü, daha üstün səviyyə əldə etməkdən ötürü, səni öyrədən tərəfin daha təcrübəli, daha üstün olması vacibdir. Tələbə müəllimə dərs deməz ki, müəllim tələbəyə dərs deyər. Bu baxımdan Pakistan təcrübəsi bizim üçün çox vacibdir. Pakistanın Türkiyə kimi terror, antiterror əməliyyatlarında iştirakı bir mənalı olaraq təcrübəsi daha genişdir. Digər tərəfdən Pakistanın Hindistan ilə arasında olan Kəşmir məsələsindən başqa yüksək dağlıq ərazilər, Əfqanistan ərazisində terrorizm, həm daxildəki olan terror, daimi terror təhlükəsi, Əl-Qaidənin həmin ərazilərə girib çıxışları, onun orada özəhləri və s. olması Pakistanı daim çox yüksək səviyyəli döyüşə hazır bir bölmələr saxlamağa vadar edir. Digər tərəfdən isə Azərbaycanın xüsusi təyinatlıları, zabit heyəti, belə deyək, xüsusi ixtisaslar üzrə mütəxəssisləri Pakistanda təhsil, təlim proseslərinə də qatılmışdılar. Bütün bunlar çox vacibdir. Məsələn, Pakistanın xüsusi təyinatlı qüvvələri çox ciddi potensiala malikdir. Bütün dünyada da bu qəbul olunur. Belə bir ölkələrdə biz isə çalışırdıq ki, həm Türkiyənin, həm Pakistanın, həm NATO-nun, həm Rusun, Sovetin ən yaxşı olan təlimlərində ən yaxşı olanları götürüb özümüzün bir Azərbaycan modelimizi yaradaq. Amma bu modeli baza olaraq Türk modeli üzərində quracaq. Amma bu demək deyil ki, Azərbaycanın heç də başqa bir təcrübəsi və s. bilikləri yoxdur. Xeyr, bizim öz ərazimiz var, Türk modeli var, reallıqlar var, qonşularımızın, tərəfdaşlarımızın təcrübəsi var. Bunların bir yerdə toplanıb, ortaya daha gözəl, daha üstün bir məhsul çıxarda bilərik. Bəli, ordu modeli çıxara bilərik. Düşünürəm ki, artıq bu istiqamətdə işlər də başlayıb. Bax, bunu bir mənalı olaraq deyirəm. Detalların açıqlamayacağım. Artıq orduda NATO strukturlarına doğru addımlar atılmaqdadır. Hərbi hissələrin müəyyən belə deyək, təşkilati səfərbərlik baxımından, ştat struktur baxımından dəyişikliklər artıq başlayıb. Çox gözəl xəbərlər alacağımızın fərqindəyim. Ədalət müəllim, üç tərəfli əməkdaşlığa gəlincə, Azərbaycan, Türkiyə və Pakistan, sizcə bəs bu üç ölkənin müdafiə sahəsində birgə əməkdaşlığı, ümumiyyətlə bundan sonraki regionda yeni yəni reallıqlar yaranıb, artıq hər şey dəyişilib, belə deyək, 44 günlük müharibədən sonra, sizcə bu dünya üçün hansı mesajı verir? Baxın, Türkiyənin aviasiya vasitələrinin 2023-cü ildə havaya qaldırılması planlaşdırılır. Bu stealth texnologiya, məsələn, Türkiyədə var. Çünki Türkiyə F-35-lərin istehsalında əvvəl proqramın iştirakçısıdır və onun əsas gövdə hissəsi, füzyolaj adlandıran bir hissəsi Türkiyədə istehsal olunurdu. Digər hissələr də vardı, mən bunun üzərində dayanmaqda məqsədim var. Stealth texnologiya 5-ci nəsilə aiddir. Pakistan isə hazırda 4-cü nəsili 3 blokda, 3 fərqli blokda istehsal edib və havaya qaldırıb. Azərbaycanın da bu bloklardan ən sonuncusu alacağı gözlənilirdi. Yəni, bu istiqamətdə danışıqlar gedirdi və gözləyirdik ki, bu nə zamansa alına bilir. Çünki Azərbaycan aviasiya parkını yeniləməyi düşünür. 5-ci nəsil texnologiya korpus baxımından, yəni radarlara görünməmə məsələsi Türkiyədə mövcuddur. Amma 4-cü nəsil isə Pakistan istehsal edir. Bu təcrübə birləşərsə, Pakistanın 4-cü nəsil qırıcısının bir nəsil irəliyə getmə şansı daha da artır. Digər tərəfdən, Türkiyə üçün aviasiya mühərriki üzərində işləyir. Amma Pakistan artıq bu aviasiya mühərrikin quraşdırıb təyyarələr havada uçur.
Bu da bir müsbət dinamika verə bilər Türkiyə tərəfinə. Türkiyə tərəfi idarə olunan lazerlə tuşlanan PUA sahəsində çox yüksək bir təcrübəyə malikdir. Pakistan isə uzaq mənzilli raketlərin istehsalında nüvə silahı belə Pakistanda var. Baxın, bunu yəni hər tərəfli. Bəli, sanki hər birdə sanki bölüşdürülüb. Biri səndə olsa, biri məndə. İndi bunların birləşməsi hər iki tərəfin güc, potensial, imkan və resurslarını fərqli bir səviyyəyə qaldırmağa imkan verəcək. Əgər hər iki ölkə ilə Azərbaycanın da münasibətləri bu qədər inkişaf edibsə, düşünün üçümüz birlikdə, yəni tək qüvvə ilə deyil, üç ölkənin birgə güc və vasitələrindən istifadə etməklə, potensialını ortaya qoymaqla hansı səviyyələr əldə oluna bilər. Bu çox yaxın gələcəkdə ciddi bir layihələrin şahidi olacaq. Bu qaçılmazdır. Artıq bütün işlər buna doğru gedir. Verilən bəyanatların altını oxuduqda, o bəyanatların altında yatanları və indiyə qədər Türkiyə, Azərbaycan, Pakistan arasında olan daha öncə sadaladığım əməkdaşlıqları, istehsal proseslərini, imkanları sadaladıqda görürük ki, yeni bir səhifələr açılacaq. Hansı ki, bəlkə də region dövlətləri heç onu təsəvvürlərinə gətirməzdilər ki, belə bir məhsul bu üç ölkənin birgə səyləri nəticəsində bu qədər qısa müddətdə ortaya çıxacaq. Ədalət bəy, müharibənin ilk günündən biz Pakistanın Azərbaycanın dəstəyini hiss elədik və Türkiyədən sonra biz ətrafda da, cəmiyyətdə də gördük, hətta Türkiyə ilə yanaşı Pakistan bayraqları da asılırdı hər yerdən və biz bu dəstəyi çox yaxşı şəkildə belə deyək hiss etdik. Və Ermənistan təcavüzü pisləndi. Pakistan eyni zamanda Ermənistanla diplomatik qurmayan azsaylı ölkələrdən biridir. Sizcə bütün bunlar da bu Azərbaycan-Pakistan əlaqələrinin bugününə gəlib çatmağında, iki tərəfli əlaqələrin inkişafında bütün bu amillərin də rolu nə dərəcədədir? Bilirsiniz, bu münasibətlərin qurulması, bəyək dedim, ənənəvidir. Yəni, bu münasibətlərin köklüdür. Kökü çox dərindədir. Üzdə mən gedəcəm, başqası gələr, o birisi olar. Amma o mövzuda faktlara əsaslanaraq başqa cür buna şərh vermək mümkün deyil. Bu səviyyələr elə bir səviyyədədir ki, mən bayaq dedim, strateji tərəfdaşlıqdan daha üst bir səviyyədədir. Ona ad düşünmək çətindir. Baxın, tam müstəqilliyimizin ilk gündən bugününə qədər Pakistan özü savaşda, müharibədə davamlı olaraq iştirak edir. Türkiyədə də bu bir an dayanmayıb. Amma Azərbaycan başladığında hər iki tərəf Azərbaycan üçün əlindən nə gəlirsə etməyə hazıram. Məsələn, mina təmizləmədə hər vətəndaşımızı itirdikdə, bizdə bu məsələ gündəmə gəldikdə, Pakistan hər dəfə nə olan qüvvə, mina təmizləmə vasitələri ilə, şəxsi heyət ilə Azərbaycana təkliflərini verib. Elə yeri gəlmişkən bu görüşlərdə bəli, də bu barədə bəli, bu görüşdə də təkrar onu başqa qərargah rəisi Nadim Rəza vurğuladı. Düşünürəm ki, yəqin ki, bir sənəd, bu barədə bir sənəd də imzalanacaq. Çünki bu qədər təkidlə təklif edirsə bir dost qardaş ölkə, bizim də bu təklifi qəbul etməyimiz həm əks tərəfə, düşmən ölkə olan Ermənistan tərəfə, həm onun havadarları və digər rəqib olmaq istəyən dövlətlərə bizim belə deyək, dar günümüzdə, şad günümüzdə yanımızda kimlərin olduğunu bir daha göstərə bilərik. İstənilən halda Pakistanın Azərbaycana verdiyi dəstək, bizim üçün humanitar yardımlar gəldi döyüş vaxtı, verilən mənəvi dəstək, verilən bəyanatlar, Ermənistanın qarşı olan bir mənalı münasibət, bütün bunları Azərbaycan xalqı, Azərbaycan xüsusilə də Azərbaycan ordusu heç zaman unutmaz və unutmayacaq. Bu, belə deyək, bizim də onlara bir mənəvi qardaş, dost borcumuz var ki, biz də eyni həssasiyyəti, eyni münasibəti Kəşmir məsələsində ortaya qoyaq, Hindistanla olan münasibətlərində ortaya qoyaq. Mən bunu vətəndaşlarımız üçün deyirəm. Zatən dövlət bir mənalı olaraq bütün platformada Kəşmir məsələsində Pakistanın yanındadır. Hindistanla olan problemlərin Pakistanın ərazi bütövlüyü çərçivəsində həll olunmasını dəstəkləyir. Bu başqa. Amma xalq olaraq, millət olaraq, cəmiyyət olaraq da biz
çiğnimizdə daşıdığımız bir mənəvi yükümüz var. Pakistan və Türkiyə yükü. Bunu unutmamalıyıq. O dövlətlərə qarşı öz sosial şəbəkədə, istər cəmiyyətdə, dediklərimizdə, danışığımızda biraz belə deyək, buna bu səviyyə uyğun təvr ortaya qoymalıyıq. Mənə Pakistandan yazanlar var. Google Translate-də ürək sözlərini, qələbə zəfərimizi oradan qoyub, tərcüm edib birbaşa elə göndərənlər var. Buradan da istifadə edib, mən də həmin qardaşlarımızı öz minnətdarlığımı bildirirəm, var olsunlar. Yəni, diqqətli olmaq çox faydalıdır. Tərəfdaş itirmək çox asan, qazanmaq isə 10 illər, 100 illər tələb edər. Ona görə dostlarımızı itirməməliyik, əksinə bizim işimiz daha çox dost qazanmaq, daha çox tərəfdaş qazanmaqdan ibarət olmalıdır. Çox sağ olun, Ədalif Məm. Təşəkkür edirəm gəldiyinizə və fikirlərinizi Aynen. bildirdiyinizə görə. Belə biz tamaşaçılarımızın diqqətinə çatdıraq ki, biz bugün Pakistan-Azərbaycan hərbi əməkdaşlığı barədə müzakirə etdik. Studiyamızın qonağı, hərbi ekspert Ədalət Verziyev idi. Bir daha nəzərinizə çatdıraq ki, Pakistan hərbi nümayəndə heyəti Azərbaycanda səfərdədir və bu səfər martın 6-sına qədər davam edəcək. Bizi izlədiyiniz üçün təşəkkürlər.